nənəmi yuxumda gördüm, nənəmi. Mən o arvadı görəndə həmişə nəsə baş verir. Sənin o yuxularına görə mən 4 dənə evdə içmişəm, 6 dənə maşında içmişəm. Ay qardaş, deyirəm narahat olma, demərəm də. Zakir nəyi deməməlidir mənə? Mən ailə dağdan olsaydım, deyərim ki, Zakir bir həftədə bir dənə qızla görüşür. Şirzad, bu başa Nobel mükafatı düşür. Mən bura Ənurə xanım bir etiraf eləməyə gəlmişəm. Hə, bura bax. Otelimizdən nəsə götürmüsənsə, ged apar qaytar yerinə, narahat olma. Kameradan da baxmayacağam. Ay doktor, gəldim ki, bu gün də neft vannasına düşüm. Yenə məsləhət görürsüz. Bu gün sizə neft vannası olmaz. Nazərə çox ağır bir xəstəlik var. O vaxt da sən dedin ki, bunun mədəsində şiş var. Sonra belə məlum oldu ki, dieta saxlayır. Nikolayın evi. Şənbə günü 18:30-da Xəzərdə. Baş sponsorlar Predo Baby, uşaq bezləri, Berk Glukoza, Gold Naftalan, müalicə və istirahət mərkəzi. Sponsorlar Mərkəzi Univermax, El Mol, Madeira Mebel təqdim edir.